Azərbaycanın dövlət başçısı öz siyasəti ilə indiki vəziyyətə düşüb. Biz neçə aydır ki deyirik ki, Azərbaycana yerləşdirilmiş dırnaqarası Rusiya sülh məramlıları onsuz da öz mandatından kənara çıxır və 10 noyabr üç tərəfli bəyanatı tam yerinə yetirilmir. Ona görə də hər fürsətdə onlara təşəkkür etmək lazım deyil, minnətdarlıq etmək lazım deyil. Amma İlham Əliyev demək olar ki, bütün fürsətlərdə məhz bunu eləyir. Ona görə də artıq onun özünün də açıqlamalarını qulaq ardına vururlar. Sizin dediyiniz kimi, həqiqətən də ən azı axır vaxtlar İskəndər raketləri ilə bağlı açıqlama vermişdi İlham Əliyev. Hətta özü bir istiqamət də vermişdi ki, bəlkə Rusiya həmin o ötürbədən istifadə edib desin ki, erməni millətindən olan ayrı-ayrı biznesmenlər qaçaqmalçılıq yolu ilə o raketləri aparırlar Ermənistana, amma ümumiyyətlə heç reaksiyasız buraxdılar, diqqətsiz buraxdılar. O cümlədən başqa məsələlərdə də bizimlə hesablaşmırlar. Və bunun hamısı indiyə qədər ki bir mənalı güzəşt, səssiz qalmaq, etiraz etməmək siyasətinin nəticələridir. Lavrov nə üçün gəlir Azərbaycana? Çox maraqlıdır. Deməli, Lavrov Yerevanda da olacaq. Amma o 5-6 mayda Yerevanda olacaq. Oradan birbaşa bura gəlməyəcək. Qayıdacaq Moskvaya. 9 mayda Xan kəndində Rusiya orduları o qələbə paradlarını keçirəcəklər. Sonra artıq mayın 10-11-də deməli Azərbaycana gələcək. Birincisi burada zamanlamaya biz baxsaq bizi fakt qarşısına qoymaq üçün belə seçilib müddət. Yəni bir var ki həmin o paraddan hansı ki bizi aşağılayır o paradın Xan kəndində keçirilməsi ondan əvvəl gəlsin və ictimai rəyin təzyiqi ilə olsa da İlham Əliyev məcbur olub həmin o paradla bağlı müzakirələr aparsın Lavrovla. Ona imkan verməməkdən ötürü ümumiyyətlə paraddan sonra, yəni bizi fakt qarşısında qoyub sonra Bakıya səfəri planlaşdırıblar. Birinci bunu vurgulamaq istəyirəm. İkincisi, ümumiyyətlə son vaxtlar ki Azərbaycana qarşı, hətta Rusiya pərəst bizim hesab elədiyimiz Azərbaycan hakimiyyətinin özünə qarşı da, nəinki dövlətimizə, o cümlədən Azərbaycan iqtidarına qarşı da çox saymazlıq edən Rusiya hakimiyyəti hər halda biraz da ehtiyatlanır ki, Azərbaycanın maraqlarını göz ardı eləmək öz yerində. Amma hər halda Azərbaycan hakimiyyətinin hələ başqa seçimləri də var. Onlar da görürlər ki, Azərbaycan hökumətinin bütün o Rusiya ilə çox sıx münasibətlərinə rəğmən, xüsusən də Türkiyənin təşəbbüsü ilə Azərbaycan-Türkiyə münasibətləri dərinləşir. Ordunun yenidən qurulması işində, ordunun silahlandırılması işində Türkiyə artıq NATO standartlarını Azərbaycana gətirir. Hərbi sənaye kompleksi birlikdə qurulur. Bu proses gedir. O biri tərəfdən nə qədər demokratiyaya bağlı məsələlərdə Azərbaycanla qərb əks düşərgələr olsalar da, hər halda Azərbaycan hökuməti Avropa Birliyi ilə də ABŞ-la da körpüləri hələ yandırmayıb. Ona görə Rusiya ara bir narahat olur ki, Azərbaycanın digər seçimləri də var, gedib onların könlünü alaq. Ucuz bir şeylərlə, məsələn, bu ola bilər İlham Əliyevin lehinə, onun təbliğinə yönəlmiş hansısa bir ifadələrin, cümlələrin işlənməsi, bu şəkildə Azərbaycan hakimiyyətini razı salmaq, yaxud hansısa bir ikinci dərəcəli məsələlərdə xırda güzəşlərə getmək, yəni Azərbaycanı Rusiyanın əhatə dairəsindən buraxmamaq, Azərbaycanı öz nüfuz dairələrində saxlamaq, amma ciddi məsələlərdə də Azərbaycan hakimiyyəti ilə hesablaşmamaq. Biz indi paraddan danışırıq. Nəyə görə Rusiya hakimiyyəti Azərbaycan cəmiyyətindəki bu etirazları görməməzliyə vurur? Nə verir Xan kəndində keçirilən parad Azərbaycan xalqını qəzəbləndirməkdən başqa ona? Deməli, özünün o militarist iddialarını təmin etməkdən ötürü indiki Rusiya hakimiyyəti Rusiya daxilində həmin o şovanizmi gücləndirmək istəyindən ötürü Azərbaycan xalqının bütün haqlı tələblərini qulaq ardına vurur. Biz bu yaxınlarda gördük ki, Xan kəndində Azərbaycanın və Türkiyənin bayraqlarını yandırdılar. Rusiya sülh məramlılarının razılığı olmasa onu eləyə bilərlər. Necə olur ki, Şuşaya yük daşıyan Türkiyə yük maşınlarından dəqiqliklə o nömrələrini, bayraqlarını gizlətmək də tələb olunur Rusiya sülh məramlıları tərəfindən.
O bəhanə ilə ki, ermənilər qıcıqlanar, onların emosiyalarına toxuna bilər. Bəs azərbaycanlıların emosiyası yoxdur, Türkiyənin emosiyası yoxdur. Gəlib Xankəndində Azərbaycanın Türkiyənin bayraqlarını yandırmaqlarının qabağını niyə almır? Necə olur? Orada bir erməni fermerin qoyun quzusunu almaqdan ötürü durub gəlir bizim ərazimizə, təmin edir ki, onun o ferması zərər görməsin. Nəyi varsa bizim ərazilərimizdən götürüb getsin. Bu sülməramlı işi deyil məyər? Deməli, idarə edirlər oranı. Necə o Türkiyə tirlərindən o nömrələri yığışdırırlar. Eləcə də zəhmət çəkib Xankəndində o bayraq yandırma kimi təhqiramiz hərəkətlərin qarşısını almalıydılar. Amma almayıblar. Çünki özləri şərait yaradırlar. Özləri şərait yaratmasaydılar Xankəndində minlərlə həmin o separatçı dırnaqarası müstəqilliklərinin 33 illiyini elə təmparaqla, böyük mitinglə, neçə 100 metrlik bayraqla qeyd edə bilməzdilər. Rusiya özü bu şərait yaradır. Və ona görə də Lavrov xırda addımlarla Azərbaycanın könlünü almaq istəyəcək. Bu bir məqsəd. İkinci məqsəd də ondan ibarətdir ki, ümumiyyətlə Rusiya yeni bir format yaradıb. Burada da İlham Əliyevlə maraqları üst-üstə düşmür. İlham Əliyev indi 10 noyabrda bir dəfə deyib ki, bu iş bitib, Dağlıq Qarabağ problemi tam həllini tapıb, tarixdə qaldı, statusda olmayacaq, problem də yoxdur. İndi o sözünün əsrinə çevrilib, o israrla hər dəfə bizə, bütün dünyaya deyir ki, problem yoxdur. Amma Rusiya isə Minsk qrupuna alternativ format yaradır. Rusiyanın məqsədi o deyil ki, problem bitsin. Rusiya sadəcə Azərbaycanla Ermənistan arasındakı münaqişəni indi keçirib öz monopoliyasına. Üç tərəfli bir təşəbbüs yaranıb. Rusiya tək başına moderatorluq eləyir. Ayrı-ayrılıqda Azərbaycanla da danışır, Ermənistanla da danışır. Bəzən onları vaxtaşırı bir araya da toplayır və məqsəd nədir? Məqsəd problemlərin həllindən çox bu formatı qoruyub saxlamaqdır. Başqalarına yer olmasın. Müəyyən hansı problemlər varsa, o problemləri müzakirə etmək üçün məhz Rusiyanın rəhbərlik elədiyi formatdan istifadə olunsun. Bu da Lavrovun səfərinin ikinci məqsədidir ki, o format işləyir. Baxın, 5 gün qabaq Yerevandaydım, Ermənistanı eşitdim, gəldim burada Bakını eşitdim, gedib Moskvada lazımi qərarları verəcəyik, biz özümüz məsələləri həll edirik, burada artıq başqa heç kimə ehtiyac yoxdur mesajını verməkdən ötürü. İndi bu dəfə yenə də mi İlham Əliyev Rusiya sülhməramlılarına təşəkkür eləyəcək? Mən hesab edirəm ki, bu dəfə də bunu eləsə Azərbaycan cəmiyyətini çox ciddi şəkildə təəccübləndirmiş və acıqlandırmış olacaq. Çünki baxın, biz neçə aydır ardıcıl, mən də hamısını sadalamaq istəmirəm, Qarabağ ərazisindəki o erməni silahlı qüvvələrin çıxarılmamasından, onların nəzarət elədiyi kommunikasiyaların açılmamasından başlayaraq, ən sonda da Qarabağ ərazisindən keçən sülh məramlıların dırnaqarası da olsa nəzarət elədiyi yollara həmin o qondarma rejimin cuya polis postlarının qoyulmasına qədər gəlib çıxıblar. Zaman zaman həmin o qondarma separatçı rejimin xeyrinə addımlar atılır. Bizimlə hesablaşmadan onlarla hər şeyi məsləhətləşirlər. Bizim cuya Interpol xətti ilə axtarışa verdiyimiz Arayik Artunyanla, həmin o separatçıların başçısı ilə Moskvada görüşlər keçirdirlər, səfərini təşkil edirlər və bütün bunlardan sonra Azərbaycan hakimiyyəti səssiz qalıb. Əslində, səssiz qalmamalı idi. Məsələn, bir müqayisə deyim. Bu yaxınlarda məlum oldu ki, Avropa Birliyinin regiondakı münaqişələr üzrə nümayəndəsi Yerevanda olanda öncədən rəsmi başında xəbərdar etmək şərti ilə həmin o separatçıların da bir nümayəndəsi ilə görüşüb. Azərbaycan hakimiyyəti o Avropa Birliyinin səfirini dəvət etdi, Xarici İşlər Nazirliyinə kəskin bəyanat verildi, onlara xəbərdarlıq edildi. Bununla işim yox, etsinlər. Bəs nəyə görə eyni münasibət Rusiya göstərilmir? Baxın, separatçı rejimin axtarışda olmayan bir nümayəndəsi ilə Avropa Birliyi görüşür və bu çox ciddi bir diplomatik skandala səbəb olur. Amma həmin rejimin hərbi cinayətlər törətmiş, İnsanlıq əleyhinə cinayətlər törətməyə görə bizim tərəfimizdən barəsində cinayət işi qaldırılmış və beynəlxalq axtarışa verilmiş başçısı birinci şəxsi Moskvaya səfər edir və Azərbaycan hakimiyyəti özündə təpər tapıb Rusiya səfirini dəvət edib
ondan hər hansı bir izahat istəyə bilmir. Başımıza Rusiyanın qeyri-qanuni yollarla beynəlxalq öhdəliklərini pozaraq Ermənistana verdiyi ən müasir raketlərə atırlar. Azərbaycan hakimiyyəti nə Xarici İşlər Nazirliyi xətti ilə nota verə bilir, nə səfirdən buna görə izahat tələb eləyə bilir. Amma onu təsəvvür edin ki, hansısa bir demokratik dövlət etsəydi, görün necə böyük kəskin reaksiyalar olardı. Ona görə bütün bunların hamısına əgər rəsmi Bakı susubsa, Azərbaycan ictimai rəyi Rusiya sülh məramlarının bu fəaliyyətindən bu qədər narazıyca təzədən heç nə olmamış kimi Rusiya sülh məramlarına minnətdarlıq ediləcəyini düşünmürəm. Açıq bunu etməklə İlham Əliyev Azərbaycan cəmiyyətini növbəti dəfə təəccübləndirmiş olar. Əksinə, indi İlham Əliyev cəmiyyətin də mövqeyindən güc alaraq, dünyadakı konyunkturanda nəzərə alaraq, nəhayət öz suallarını açıq şəkildə verməlidir Rusiyanın Xarici İşlər Naziri Lavrova. Açıq mətbuatın qarşısında İskəndər raketləri ilə bağlı iradlarını bildirməli və Azərbaycanın bu məsələyə bağlı izahat istədiyini bir daha vurğulamalıdır. Həm də açığı izahat çox şey dəyişməz. Əslində, indi Azərbaycan tələb etməlidir ki, həmin raketlərin eyniləri Azərbaycana da verilsin. Bir halda ki, qanunları, beynəlxalq öhdəlikləri pozaraq Rusiya həmin o müasir dağıdıcı silahları verib Ermənistana, Azərbaycana da həmin silahları verməlidir. Eləcə də digər məsələlərlə bağlı. Xankəndində paradın keçirilməsi, orada rus dilinin dövlət dili elan edilməsi, Moskvada, Dumada təmsil olunan partiyanın dili ilə Qarabağın Rusiya birləşdirilməsi təklifinin ictimailəşməsi, Qarabağın ərazisindəki yollara qondarma rejimin postlar qoyması, o yolların açılmaması, kommunikasiyaların açılmaması, bütün bu məsələlərlə bağlı narazılıq açıq ifadə olunmalıdır. Bir daha vurğuluyuram. Azərbaycan hakimiyyəti üçün görünür, bunu təkrar eləmək lazımdır. Haqqını tələb eləmək beynəlxalq hüquqda dərhal münaqişə başlatmaq demək deyil. Biz öz haqqımızı tələb eləməliyik. Necə ki, o böyüklükdə nəhəng 500 milyonluq, məsələn, iqtisadi qüdrətinə görə bəlkə 10 dəfə Rusiyadan güclü olan Avropa Birliyinə irad bildirə bilirik Azərbaycanın maraqları ilə bağlı. Eləcə də həmin iraddan Rusiyaya da bildirilməlidir. İlham Əliyev özündə güc tapmalıdır, bu sualları, bu iradları Lavrovun nəzərinə çatdırmalıdır.